Ermənistanda son sutkada 3-cü dəfə zəlzələ qeydə alınıb. Məlumatı Ermənistan Fövqəladə Hallar Nazirliyinin Ərazi Seismoloji Müdafiə Xidməti yayıb. Bildirilib ki, Ermənistanın şimal-şərqində Geqarqunik vilayətinin Şorja kəndində 2-3 bal gücündə zəlzələ baş verib. Qeyd edək ki, fevralın 5-də yerli vaxtla 19:36-da Şorja kəndində 10 kilometr dərinlikdə 4,7 bal gücündə zəlzələ olub. Geqarqunikdə 5-6, Kotayk, Tavuş, Lori və Ararat yaşayış məntəqələrində 4-6, Yerevanda isə 3-4 bal gücündə zəlzələ baş verib. Epsentrdə isə yeraltı təkanların gücü 6-7 bal olub. 5,2 bal gücündə baş verən zəlzələnin epsentri Gürcüstanla sərhəddən 81 kilometr aralıda Azərbaycanla sərhəddə yerləşib. Yeraltı təkanların ocağı 10 kilometr dərinlikdə olub. Zəlzələ Azərbaycanın sərhəd rayonlarında Qazax, Tovuz, Gədəbəy, Gəncədə 4-5 bal, digər rayonlarda isə 4-3 bala qədər hiss olunub.